Herkes salam dostlar, necəsiz? Mən Məhəmməd. Bugün sizlərlə birlikdə ilk dəfə və son dəfə olmayacaq şəkildə One Piece Bounty Rush oynayırıq. Oyuna təzə gələn Blackbeard, qara saxal, Kurohige, nə bilim, Marshall'da, Teach, xiyarın nə qədər adı var. Gəlib. Deməli, normalda scout videosu atmalıydım. Bəli, scout videosunda ata bilməyəcəm. Çünki mən 2250 elmas xərclədim bu xiyara, çıxmadı. Sonradan 50 elmas verdilər, 50 elması bastım, çıxdı. 2300'e yəni aldım bunu. Plus da 330 frag verdi deyə elə bir karakter mənə 78 level kimi falan gəldi. Mən də gem hesabı almışdım deyə hesabda onsuz da frag var idi. Bastım, maxladım. Hesabımızda nə var, nə yox? Gəlin yavaşca göstərim sizə. Max Teach, Koalazad, nə bilim nə. Ən çox qara karakterlərdən biraz şey edirəm. Yığıram. Qara karakterlər şey eləyəcəm. Dark Support. Ne deyən Dark oynayacağım, amına koyayım, ne diyebilirim. Roger var, Luffy var, Garp var, Love var, ondan sonra elə heç nə bunlardır. Hələ ki 1, 2, 3, 4, 5 dənə X-im var. 5 dənə X-də, amma hamısı da yəni meta X-dir, elə belə X deyil, hamısı yəni zor X-dir. Məsələn, bir Roger'la Luffy indi çox iş görməsə də, Love'dur, Garp'dur, Teach'dir, bu dəqiqə mələdir hamısı. Belə şeylər də var, təzə karakterlərdən də var, onları da elə belə şey eləmişəm. Məsələn, Kobe'dir, sonra bu xiyarın adı nə idi, yadımdan çıxdı. Jinbei, Frankie, nə bilim, Lilith zat hamısı var. Bu 85'dir, əlatda o. Bunları elə belə özüm favoriyə atmışam ki, qoy bilinsin də. Dark eləyəndə lazım olacaq. Nəysə. Teach çox zor karakterdir. Həqiqi də qəşəng karakterdir. Oynamaya dər. Təzə hesabdır, A rankam. Mırta bir el ataya görə nətərdir. Ayda, supportu düzəltməliydim, yadımdan çıxdı. Eyb yox. Mənim bir dənə də hesabım var. Orada 8 dənə X var. Saturn zad var idi. Garp, Saturn. Kobe hatta deyəsən Max idi orada. Ya 80 level idi, bilmirəm. Orada Kobe ilə Saturn oynayırdım, ancaq marağı yox idi. Nəyə görə? Saturn Defender döy. Mən Attacker oynayan adamam. Defender oynayanda ürəyim sıxılır sənin. Nə olar indi Saturn yaxşı karakter olanda. Vururam, ölmür qabağımdakı. Amma belə Garp'la oynayıram, Teach'la oynayıram, ləzzət eləyir mənə. Bir deyirsən Garp'la bir dənə Galaxy Impacto, uf, hamısı öldü. Ölməsə belə bir dənə babat damage versən. İndi hesabda hal-hazırda 5 dənə ekstrem karakteri var. Kuzan almayı planlayıram, indi veriləcək elmaslarla. Mənə garantiyadan gələcək. Çünki bu xiyara bastım, 2000 xərclədim. 500 ala 500 şey gəldi mənə point. O 300-də elə bir Kuzana basacağam. Kuzan çıxsa, tez çıxsa heç. Tez əsl Zaypura da basa bilərəm. Bilməm, onu düşünəcəm. Hesaba ad qoymalıyam hələ. Oy belə lüt də istəyirdim, olsun hesabda sənin. Gərək kazanmamışsın. Məndə də bilsiz də axot yoxdur oynamaya. Əgər oyunda bir dənə etkinlik var. Əgər 4 dəfə hər gün lig modunda oynasanız, sizə bir dənə ticket verəcək. 28 gün bunu eləyəndən sonra bir dənə havaya ekstrem karakter verəcək, ancaq 3 dənə X-dən birini verir. Akaino'dur, Kaido'dur, köhnə Kaido, köhnə Yamato. Osturi. Oo, ev. Güzel. Vur. Sen hıyar şeysin ha, vurarsan. Ama vurmadı. Oy nene. Allah heder attım ben ona, hey. Yine cez bastım. Kuzandan zəhləm yedir. Xiyar Kuzan. Oy bilo. Gel buraya. Oo, taşlamışsın xiyar yığını.
Baxın uşaqlar, gördüyünüz kimi 3 kill. Nətər aldım? Babat. Oy belə ustur. Bax poxar etdi bu. Uy bilo. Lightam hal-hazırda. Mən darka keçməliyim. Bunu öldürdü. Qəşşən. Qəşşən. Deyil. Qəşşən. Ay bilə. Ya elə şey eləmə. Elə şey eləmə. Elə şey eləmə lazım deyil. Cücüş. Asır. Sındıra bax. Hoppa. Nətərsən qaqaş? Sən belə öldürdün. Ay belə uduzdu. Ağzıma verim. Ağzıma verim. Ağzıma verim. Uduzdu. Videoda uduzdum ayda içine. Neyse. Əslində cəmaatın ilk videosu bilgiləndirici video zad olar. Qara sakalı göstərər, nəmlə, tradelərin zadın başı salar. Mən promo girirəm oyuna, deyirəm ki, falan şey gələcək zad. Gəlin göstərim sizə. Oyunda hal-hazırda bunun başını bırax. Bundan heç kimə bir xeyir gəlməyəcək onsuz da. Nəyə görə? Burada garantiya deyə bir şey yoxdur. 5 dəfə bassan, yəni nəsə çıxma ehtimalı çox azdır. Gəldik bura, bu qəşəndir. Nəyə görə? Bu elə bir hər 3 gündən bir dənə karakter sənə hədiyyə verir, havaya 4 ulduz. Random verir. 6 gündən bir isə 6 gündən bir dənə ticket verir sənə. Gördüyün kimi 6 gündən bir dənə ticket verir. Sən əgər 24 gün oyuna girsən, 24 gün ərzində oynasan, hal-hazırda gördüyün 3x-dən birini havaya verəcək. Ya Yamato, ya Akainu, ya da Kaido. Mənim üçün də bu zordur. Nəyə görə zordur? Mən Kuzanı alacam buradan. İnşallah Akainu da çıxsa, qırmızı, yaşıl, qara. Bir dənə də ağ rəngdə, ağla mavi X lazım olacaq mənə. Всё. Belə də ki, o qədər də mühüm bir şey deyil. Support'u deyil, düzət. Support'umuzu da düzəltdik, yüngül var. Bir dənə qarpla oynamaq istəyirəm. Görək nətər olacaq. Sizə məsləhətim odur ki, hesab alanda çalışın birincisi necə alın? Puluza qıyın. Nətər? Gedib 4 dollara sən bir dənə hesabı alsan, hesabda 5000 elmas olacaq, 800 fraq. Sən onlarla heç nə eləyə bilməyəsən. Heç nə eləyə bilərsən, amma kasmaq üçün çox, amma çox vaxtı alacaq. Düzdür, bundan 3 il əvvəl elə bir hesab alsaydın, yəni çox babat olacaqsən. Nəyə görə? Karakter azdır. Bir dənəsi maxlaysan, gedir də nə qədər. Metada qalırdı daha uzun. Amma indi isə görsən karakterdən çox karakter var. Nə qədər X var? 30'u keçib deyəsən X sayısı. Ona görə mənası yoxdur. Gedirsən adam balası kimi 17, 18, 20 dollara, bir dənə 5000'ə 5000, yəni 5000 elmas, 5000 fraq alasan, ya da 5000 elmas, 2400 fraq, 2 dənə də içində X olsun. Məsələn, Kuzandan Porsalina. Onu almaya dəyər. Nəyə görə? 2 dənə Meta X var, səndə də 5000 elmas var. 4 dənə ən az X çıxarda bilərsən o elmasa. İndi 4 dənə təzə X çıxarda bilməzsən, düzdür. Amma ən azından 2 dənə köhnə, 2 dənə təzə kimi çıxarda bilərsən. O da sənin bəxtindən asılıdır. Elə adam var, 2 dənə X ala bilir maksimum. O da mənasızdır. Bəxt ona görə lazımı bir şeydir. Məndə məsələn biraz bəxtim var, biraz da yoxdur. Hoppa! Uğraş.
Nə mənası oldu? İkimiz də eyni şey eləyirik. Ostur ağa. Ola bilməz. Ala, savunma modundaydım, nətər öldürdü mənə o? Counter atmalıydı axı. Sizin ağzınıza indi görüm nə ilə verəcəm. Qarp ən sevdiyim karakterdir, metada uğraş. Bir də oyuna təzə bir şey gəlib. Bunların kostyumları var, əvvəl 500 pointdən alırdın. Əvvəl loxam mən. Bax, indi öləcəm, nə görə göt kimi oynadım. Gələ, oradakı Kurohigeni öldürəm mən. O nətər? Bax ya, anavın Məmkanı. Ya, bu oyunun bu tərəfindən zəhləmiydi. Bir dənə karakter gəlir, hamımız alırıq. Hamı da eyni karakter. Bilmir kim kimə girir. Yuxarıda 3 dənə qara sakal var idi bayağı orada. Uğraş bilmirəm hansı dillə danışırdı. Görsən, mən bu skillərini səhv salıram. Bax, öldüm bu dəqiqə. Nəyə öldüm, mən? Nika, mən nətər öldürdün? Yenə uduzduk. Sən 2 el oyun oynadım, ikisini də uduzdum deyəcəm. Bizdə bir dənə adam balası kimi runner yoxdur ki, o bayrağı alsın, hə? Takım çox önəmlidir bu mənasız oyunda. Takımın pox kimi olanda həmişə uduza bilərsən. Yəni sən nə qədər yaxşı oynasın da, düzdür? Sən pox kimi oynasın da takıma görə də uda bilərsən. Yəni təsəvvür elə. Cəmaət götürür, heç nə almır. Bir level karakterlə girir, takım şotuna udur. SS Liga kimi kasır, elə adam görmüşəm. Eləsi də var ki, çox yaxşı oynayır, ancaq takım şotuna uduzur. Da neynəsin hamısını öldürəndə ki, yazıq. Mənə bax bilə. Ay, mənim statlarım da pisdir. Ebi yox, yaxşı olar. Bu günlük məndən bu qədər. Gördüyünüz kimi qara sakalı biraz tanıtdım. Çox zor karakterdir, ancaq nə bilim, qarşı takımda olmasa zordur. Səndə olanda yaxşıdır. Nəysə, elə bir şeydir. İndi hesabın durumu da yəni gördüyünüz kimidir. Hələ 11 şeydir, rankdır. 3 dənə support açacağam. Bura qara hamısını eləyəcəm. Light var, qəşən. Qırmızı da var, qara da var. X olaraq. Yaşıl da alacağam. Bir dənə mavi bir şey də alsam zor olardı. Heç nə də. Bu günlük bu qədər. Öpürəm sizi.